Bayramla əlaqədar hər bir ailəyə 300 manat verilməlidir. Bunu Qaynar Info açıqlamasında kənd təsərrüfatı üzrə iqtisadçı ekspert Vahid Məhərrəmov deyib. Onun fikrincə, bu təklif Qurban Bayramı ərəfəsində bütün ailələrin sevincinə səbəb olar. İyul ayı üçün əhaliyə yardım verilməyib. Avqust ayını da daxil etməklə, hər ailəyə heç olmasa 300 manat yardım edilsin. Biz desək ki, gətirilən heyvanlar və əti ucuz satılsın, bu alınmayacaq. Kəndlilər çalışır ki, ildə bir dəfə normal gəlir əldə edib, öz problemlərini həll etsin. Onsuz da ildə bir dəfə əldə olunan gəlirdən problem həll etmək mümkün deyil. Yəni bu bahalıq dövründə onlar da əldə etdikləri qazancla öz ailəsinin sosial durumunu təmin etsinlər. Azərbaycanda ət istehsalı baha başa gəlir. Bunun da səbəbi var. Örüş əraziləri əkin sahələrinə verilib. Ot qıtlığı yaranıb. Otun, yemin qiyməti bahadır. Xaricdən gətirilən heyvanlar da monopoliyadadır. Əksəriyyəti yüksək vəsfəli adamlardır. Onların da iştahı böyükdür. Odur ki, əti ucuzlaşdırma mümkün olmayacaq, deyə bildirib.